xəyanətə görə ailə dağıtmaq olar. Bir insan dediyim kimi o mənə dəyər vermirsə, gedib o hərəkət eləyirsə, düzdür, dediyim kimi mən qəbul edəmişəm artıq ki, xəyanət ola bilər. Amma xəyanəti qəbul eləməyim o demək deyil ki, mən orada qalacam. Xəyanət olunan bir ailə artıq ailə deyil. Yəni orada qalmamalsan, mən heç vaxt qalmaram o yerdə. 1-2 günün münasibətə görə mən də sual verirəm ki, 1-2 günün münasibətə görə dəyərmi, yəni avqatdan göz yaşları axdımam. Bəzən də deyirlər ki, hə, kişi də gedəcək, hə, axşam evə qayıdacaq. E, axşam evə, yəni nə üzlə qayıdırdı o kişi? Mənə çatmur. Ya qayıdır da, qayıtmaz. Hər hər də xoşdusa orada qalsın məncə kişi. <laughs> kişi deyirsə ki, hə, mən e, o, sənə baxıram, sənə paltar alıram, sənə falan edirəm, e, sənə boşamuram ki, onda mən kişinin nə edirəm? <laughs> Bunları mən özüm də özümə eləyirəm. Mən özüm də özümə saxlayıram. Mən özüm də özümə paltar alıram. Mən özüm də özümə gəzməyə hər bir şey eləyirəm. Yəni onda mənim sənə nə ehtiyacım var? Yəni bunlarla məni e, belə deyək, <laughs> hələ bir gedib üstünə xəyanət edirsən. Yəni bunları mən özüm də eləyə bilərəm. Dədim kimi bir az gələ kişi də, qadın da səyif olmasın.